Axşamınız xeyirli olsun, hörmətli tamaşaçılar. Həftənin bazar ertəsidir və futbol saatı efirdədir. Bugün komandalarımızın Avrokuboklarda çıxışı, eləcə də Topaz Premier Ligasında 5-ci turdan danışacağıq. Klublarımızdan Qarabağ və Qəbələ qrup mərhələsində, Avroliqanın qrup mərhələsində ilk turun oyunlarına çıxdılar. Qarabağ Tottenham səfərində oynadı, Qəbələ isə Pauku Bakıda qəbul etdi. Komandalarımızdan Qarabağ 1-3 hesabı ilə məğlub oldu. Qəbələ isə bir xalla başladı. Tarixində ilk dəfə vəsiqə qazandığı qrup mərhələsində xalla başladı. Bunlar barədə danışacaq. Eyni zamanda Topaz Premier Ligasında səfərdən qayıdan Qarabağ Kəpəzi məğlub etdi. Böyük oyun baş tutdu Neftçi Xəzərlənkəran arasında. Eləcə də digər maçlar barədə söhbət etməyə, epizodları təqdim etməyə, şərh etməyə çalışacağıq. Öncədən qısaca bir anons verim ki, bu dəfə epizodları fərqli şəkildə sizlərə şərh etməyə çalışacağıq, təqdim etməyə cəhd göstərəcəyik. Təbii ki, bu işdə mənə qonaqlarım kömək eləyəcək. Xüsusi qonağımızı sizə təqdim edim. Beynəlxalq dərəcəli hakimimiz, tanınmış mütəxəssisimiz Tahir Süleymanov yenə bizimlə birgədir. Xoş gəlmisiniz Tahir müəllim. Salamlayıram sizləri. Və ənənəvi ekspertimiz, əməkdaşımız, Xəzər TV-nin şərhçisi Ceyhun Rzayev yenə bizimlə birgədir. Ceyhun, salamlayıram sizə. Xoş gəlmisiniz. Beləcə qeyd etdiyimiz kimi, Azərbaycan klubları Qarabağ və Qəbələ Avrokuboklarda maçlara çıxdılar. Qarabağ Tottenham səfərində 1-3 hesabı ilə məğlub oldu, Qəbələ isə Paukla bərabərə qaldı. Bu oyunlar barədə qısaca söhbət edək, ardından Topaz Premier Ligasının 5-ci turu haqda danışacaq və Tahir müəllim, sizlə başlayaq. Komandanız sizdə, yəni Neftçidə olduğunuz zaman Azərbaycan klubları ilk dəfə Avropa Ligasının qrup mərhələsində vəsiqə qazanmışdı. Bu baxımdan məncə istər Qarabağ baxımdan, istərsə də xüsusilə də Qəbələnin yanaşması, Qəbələnin bu uğuru hiss etməsi baxımından danışa biləcək bir şəxsiniz. Çünki onlar da ilk dəfə vəsiqə qazandılar və xalla başladılar. Nələr demək olar, ümumiyyətlə, komandalarımızın çıxışı, oyunları nəyə göstərdi? İlk öncə hər iki klubu təbrik etmək istəyirəm. Qrupda qeyd etdiyiniz kimi ilk oyunlarını keçirdilər və bir xüsusi məqama diqqət yetirmək istəyirəm. Qarabağın məğlubiyyətini mən məğlubiyyət saymıram. Ceyhun bəy də fikrin bildirər, Londonda olub və qeyd etdiyiniz kimi biz də vaxtında hər dəfə bir 10-15 jurnalist bizimlə gedib və elə fürsətdən istifadə edib Qarabağ və Qəbələ klubunun rəhbərlərinə də öz təşəkkürüm bildirirəm ki, bu şəraiti jurnalistlər üçün yaradırlar və böyük futbolu görmək üçün bu addımlar atılır. Ona görə xüsusi olaraq Qəbələnin bir halını qeyd edərdim, amma oyuna azarkeşlərimiz baxıb, oyun barədə mən çox danışmaq istəmirəm. Başqa prizmadan yanaşmaq istəyirəm bu məsələlərə. Son 1-2 həftədir, ümumiyyətlə, bu iki kluba olmazın təziqlər var. Mən ictimaiyyətdə azarkeş fikrinə toxunmaq istəmirəm. Bəzi mütəxəssislər ki, Azərbaycan futbolunda heç nəyə nail olmayıblar və bugün Qarabağdan, Qəbələdən, qrupdan çıxmağını onların tələb edirlər və yaxud da zamanın yetişdiyini bildirirlər. Mən onlara üzümü tutub bildirirəm ki, zaman 2004-cü ildən üzü bu tərəfə yetişmişdi. Əlinizi, qolunuzu bağlayan yox idi. Niyə çıxmadınız qruplara? Əl çəkin Qurban Qurbanovdan, əl çəkin Qriqarçukdan yeganə əcnəbi məşqçidir ki, nəhayət ki, Azərbaycana gəlib çalışmaq istəyir, iddiasını ortalığa qoyur. Və elə bugün də Tony Adamsın fikirlərinə rast gəldim mətbuatda, belə deyim, istirahətindən özünü tərəfləməkdən məşğul azarkeşlərə fikirlərini bildirir mətbuat vasitəsilə. Həmin Tony Adams 2010-cu ildə bildirirdi ki, 10 ildən sonra Azərbaycan klubları Avroliqada qruplarda olacaq. Bu da 2020-ci il olmalı idi, amma 2012-dən bu tərəfə 3 klubumuz artıq 4-cü dəfədir qruplarda oynayırlar. Rahat bu klubların rəhbərliyi, məşqçiləri öz işlərini bilirlər. Onlara rahat imkan vermək lazımdır ki, futbolların oynasınlar. Onların iddiası yerindədir. İddiaları olmasaydı qruplarda olmazdılar. Və bir məqamda azarkeşlərlə bağlı bildirmək istəyirəm. Qəbələ PAOK oyununda çox təəssüf ki, stadion dolmadı. 10 min
11 min azarkeş tutumu olan Baksel Arena dolmadı və bu da təəssüf doğurur və bundan öncə playoff oyununda Qarabağ Young Boys'la səhvləmirəmsə görüşdə 1-2 manat qiyməti qaldıran kimi hətta Tahir Gözəlin açıqlaması da var idi bu yöndə. Azarkeşlərimiz də böyük futbol istəyirlərsə, bu da böyük futbol stadionu gəlməlidirlər və Monaco, Tottenham, Anderlecht, Borussia, Krasnodar, PAOK, bunlar böyük futbol ölkələrinin klublarıdır və bu oyunlara gəlmək lazımdır, klublarımıza dəstək olmaq lazımdır. Amma bir daha vurğulayıram, bu klublardan əl çəkin, artıq cəmisi 2 klubumuz var. Necə ki, vaxtı ilə Neftçidə bu uğurlar qazanıldı, amma bugünkü Neftçinin durumu da bəllidir, digər klubların da durumu bəllidir. İmkan verin, bu klublar heç olmasa öz işini davam eləsinlər. Çünki Azərbaycan futbolunda 2004-cü ildən bu tərəfə yaradılan dövlətin qayğısı, sponsorların qayğısı nəticəsində və AFFA-nın ideologlarının strategiyası deyil idi bu nəticələr. Bu klubların fədakarlığı idi. Həmin klublarda çalışan insanların rəhbəri ilə tutmuş məşqçilər, futbolçulara qədər onların fədakarlığı idi. O baxımdan imkan verin bu klublar oynasın. Ceyhun, Londondaydın, xüsusən Qarabağ barədə məncə həmin an yaşananları bizə daha aydın təqdim edə bilərsən, həm jurnalist gözü ilə, həm bir fanat, istərsə də yəni, həmin anları yaşayan biri qismində və ümumiyyətlə də Tahir müəllimin dediyi bir məsələlərə orada olan biri kimi sənin fikrini bilmək istəyirəm. Biz Qarabağdan bugün üçün, eləcə də Qəbələdən nə tələb etməliyik? Ümumiyyətlə, qruptan çıxmalısınız deyə bir tələb və yaxud qələbələr arzulu olmalı deyə bir tələb haqlıdırmı? Başlayaq Qəbələdən ki, nəzərə alsaq ki, Qəbələ ilk Avrokubok təcrübəsini yaşadı qrup mərhələsində və birinci oyunda uduzmamaq çox vacibdir. Və evdə oynayırdı PAOK-la və mənə görə tam normal nəticədir. Hələ episodlara baxsaq oyun ərzində Qəbələni fərqlənmək üçün bir neçə real qol vəziyyətdə oldu. Amma əfsuslar olsun ki, Antonov kimi, yəni Qriqarçıqın bəzi transferləri doğrudan da çox təcrübəli gəlir. Yəni Antonov kimi komandanın səviyyəsinə uyğun gəlməyən, o səviyyəsinə uyğun futbol sərgiləməyən hücumçunun səriştəsizliyi üzündən Qəbələ əslində PAOK-la oyunda qələbəni əldən verdi. Qarabağa gəlincə isə doğrudan da Londonda Tottenham klubunun personalı, bütün işçiləri Qarabağ haqqında çox yüksək fikirdədirlər. Təsadüf deyir ki, oyundan qabaq Mauricio Pochettino, Tottenhamın Argentinalı baş məşqçisi demişdi ki, mən heyrətlənirəm ki, necə Azərbaycan kimi kiçik bir futbol ölkəsindən belə bir futbol oynayan komanda çıxıb və oyundan sonra onun Qarabağ haqqında səsləndirdiyi, artıq mən bundan sonra bu komandan azarkeşiyəm, onların oyun fəlsəfəsi, topla davranışı məni cəlb edir dediyi sözlər əslində bugünkü Qarabağa verilən ən doğru qiymətdir. Və mənə görə Tottenham bu qrupun, Qarabağın yer aldığı qrupun bir nömrəli favoritidir. Baxın, biz Tottenham-ı uduzduq, Qurban oyundan sonra çox dilxor idi, çox bikef idi. Çünki böyük ümidlərlə gelmişdi, yəni ora uduzmağa getməmişdi və Qarabağın əslində göstərdiyi futbol da baxmayaraq ki, futbolçuların səviyyəsi müqayisəyə gəlməz, büdcələr müqayisəyə gəlməz, təcrübələr müqayisəyə gəlməz. Amma Qarabağ Tottenhamın qabağında əzilmədi, qapazaltı olmadı. Xatırlayın, 2-1-dən sonra hətta bizim bir neçə qol vəziyyətimiz də oldu, amma əfsuslar olsun ki, vura bilmədik. Bununla belə mən düşünürəm ki, həqiqətən də Azərbaycan adına, Azərbaycan futbolu adına Qarabağ bizi Londonda çox gözəl təmsil elədi. Və bu artıq Azərbaycan futbolunun, Qarabağın hədəfinə baxın ki, Tottenhamə uduzub komanda, normal futbol sərgiləyib, amma futbolçular baş məşqçi narazı idilər nəticədən. Çünki Qarabağ ora uduzmağa getməmişdi, bir xalı qazanmağa getmişdi. Bir məqamı vurğulayım, Antonovu qeyd etdiniz, doğru da qeyd etdiniz. Futbolçularımızın çox önəmli epizodları oldu ki, dəyərləndirə bilmədilər. Amma Antonovu gəlin Berbatovla müqayisə edək və yaxud da Tottenhamın bir futbolçusu Azərbaycanda çıxış edən Qarabağ olsun, Qəbələ və yaxud da vaxtı ilə Neftçi niyyətində çıxış edən futbolçunun illik kontraktını bir həftəyə alırlar. Tahir müəllim, çox üzr istəyirəm sizin bu sözünüzə bir növ davamı kimi demək istəyirəm. Dediyinizdə həqiqət doğrudan da yəni böyük həqiqət var. Nədən? İstər Qəbələ klubunda, istər artıq məsələn Qarabağın özündə belə, yəni Tahir Gözəl də artıq
Qarabağın prezidenti oldu bugündən. Yəni təbrik edirik onu. İnşallah uğurlarına da davamı gələr. Məsələ nədən ibarətdir? Bir növü bir anlıq da olsa bu prezident rəhbərlər də eyforiyaya qapılırlar. Necə? Azarkeş dəstəyi güclü oyundan və açıqlamalar sanki normal həddən yuxarı qalxır. Necə? Yəni əgər biz bir müddət əvvəl Qəbələnin qrupa düşməsini arzulayırdıqsa, artıq açıqlamalar bu yöndədir ki, Qələbə bu qruptan çıxa bilərik. Yəni çalışmalıyıq. Digər tərəfdən Tahir Gözəlin açıqlamasını oyundan sonra biz Qurban Qurbanovun istədiyi transferləri böyük ölçüdə etdik. Artıq qələbələr qazanmaq zamanıdır. Məncə bu tip açıqlamalarda biraz ehtiyatlı olmaq lazımdır. Komandaya bunu deyilsə belə, Qurban Qurbanova deyilsə belə rəsmi açıqlamalar deyil. Deyiləsi sözlər deyil, çünki komandanı təzyiq altına salmaq lazım deyil. Bir qədər əvvəl, çox doğru buyurdunuz, bir qədər əvvəl qeyd etdiyim kimi artıq Qarabağ rəhbərliyi də, Qəbələ rəhbərliyi də və eyni zamanda məşqçilər, futbolçular da təzyiq altındadır. Onu mən vurgulamaq istədim və sponsorlarda üzümü tutub təşəkkürümü bildirməklə yanaşı, elə Tahir Gözəl də qeyd edib ki, Tottenhamın bir futbolçunun 60 milyon qiyməti varsa, 60 milyon bizim klublarımızın 5-6 illik büdcəsidir və tam əminliklə bildirirəm sizə, biz 2012-ci ildə Avroliqanın qrupuna çıxıb Milanda, Interlə oynayanda ana komandanın əsas heyətin Tahir Süleymanovlar qarşıq, Böyəğaziyə məşqçilər korpusu qarşıq 4,5 heç 5 milyona satmırdı. Və hətta biz zarafat edirdik ki, Marat da bilsəydi ki, o stadionda, o meydansıda biz bu büdcə ilə Interlə heçsə oynamışıq, özünü asardı oradan. O baxımdan hər şeyə real yanaşmaq lazımdır və Monaco Tottenham nə Valetta deyil, nə Mladis deyil, nə Robotnički deyil, bir qədər real yanaşmaq lazımdır və klublarımıza da vurur. Fikirlərinizə görə təşəkkür edirəm. Keçək Topaz Premier Ligasına, bir daha Avroliqada çıxış eləyən komandalarımıza uğurlar arzulayırıq. İnşallah bundan daha yuxarı nəticələr gələr, amma səbirlə, ağlı, oyunla, düzgün yanaşmayla. Topaz Premier Ligasında 5-ci turun oyunları keçirildi. Diqqət mərkəzində sözsüz ki, böyük oyun var idi. Neftçi Xəzər-Lənkəran maçı bir daha anons edirəm ki, bu maçların şərhi biraz fərqli tərzdə, yəni xüsusən də Tahir Süleymanovun köməkliyi ilə fərqli tərzdə şərh etməyə, epizodları sizə daha aydın şəkildə çatdırmağa çalışacağıq. İlk öncə başlayaq maçın özündən. Neftçi Xəzər-Lənkəran oyunu baş tutdu və maç bir-bir hesabı ilə yekunlaşdı. Bütün diqqətlər görüşü baş hakimi Rəhim Həsənova yönəlir və onun start işarəsi verildi. Maç başlandı. Həm Neftçiyə, həm Xəzər-Lənkərana uğurlar arzulayırıq. Nur Cəfərov idi bu üstünəmizə. Onun zərbəsi rəqib müdafiəçiyə dəyərək geri qayıtdı və indi Neftçinin əks hücumu Aniyete toplu irəliyir və Fəhmin Muradbəyli cərimə meydançasına doğru çıxdı və top ona ötürüldü. Fəhmin Muradbəyli hakim 11 metrli cərimə zərbəsi təyin edir. Rəhim Həsənov 11 metrli cərimə zərbəsi təyin edir. İndi Neftçi 11 metrli cərimə zərbəsi yerinə yetirəcək və Araz Abdullayev, Orxan Sadıqlı 11 metrli cərimə zərbəsini indi izləyirik. Hakim işarə verdi. Araz Abdullayev zərbəsi və Orxan Sadıqlı Xəzər-Lənkəranı qolda xilas edir. Orxan Sadıqlı, Araz Abdullayev, Orxan Sadıqlı duelindən qarşılaşmanın 5-ci dəqiqəsində Orxan Sadıqlı qalib ayrıldı və həmin penalti epizodunun təkrarını bir daha izləyirik. Futbol sevərlər ancaq və ancaq udmuş olacaqlar. Elkən Abdullayev zərbəsi və Orxan Sadıqlı əl oynuyor. Atmır çatsaydı, onun sürəti mənələ gəlir ki, kifayət edərdi ki, qapçı ilə o təkbətək qalsın. Və dərhal da Neftçinin cavabı, bax, bu zərbə ilə gəlir. Cəllov topu Elnur Cəfərov ötürür. Elnur Cəfərov özü irəliləməyə cəhd edir. Hələ ki, buna müvəffəq olur. Sağ cınaqdan Elnur Cəfərov cərimə meydançasına daxil oldu. Ötürməsi əla imkan idi, amma başla zərbə. Bu epizodda biz ötürmə izləyəcəyik. Ötürmə Araz Abdullayevin başla zərbəsi. Araz Abdullayev bir şey deyil. Cərimə zərbəsini Xəzər-Lənkəran futbolçuları yerinə yetirdilər. Başla zərbə dəqiq olmadı. Tıx və Pavokla qarşılaşdı. Çox maraqlıdır ki, həmin oyunda da, Qəbələ də debüt oyununda 0-0 hesablı heç-heçəyə razılaşdı. İndi Xəzər-Lənkəran hücumu Elnur Cəfərov zərbəsindən sonra Peskoviç oyuna qoşuldu. Bax, indi Peskoviç oyuna qoşuldu. İtiraf eləmək lazımdır ki, bu epizodda qaydan pozulmadığını mən buradan da görürdüm. Elnur Cəfərov irəliyir, cərimə meydançasına daxil olur. Orxan Əliyev topu onun alır, qapıya zərbə indirirdi. Az qala bu oyunda hesab açılacaqdı. Xəzər-Lənkəranın ən yadda qalan hücumlarından biri indi. Mən deyərdim ki, birincisini biz gördük. Dəqiq alınmadı və beləcə
Yalnız indi rahat Neftçi nəfəs ala bilər. Skarlatakinin sarı vərəqəsi var idi və qırmızı vərəqə. Skarlataki oyundan qovulur. Bu epizodda Rəhim Həsənov onu bağışlamadı və ikinci sarı vərəqə ilk hissədə Manuel Skarlataki sarı vərəqə ilə cəzalandırılmışdı və qarşılaşmanın 56-cı dəqiqəsində Məmmədov və Rəhim Həsənov bu oyuna qədər iki dəfə hakim olmuşlar. Bu arada Neftçinin hücumu və hesab açılır. Araz Abdullayev qarşılaşmanın 58-ci dəqiqəsində Neftçini hesabda irəli çıxarır. Etiraf eləmək lazımdır ki, əla hücum təşkil etdi Neftçi və Xəzərlən Kiranın heyətdə geri düşməsindən dərhal sonra Neftçi bundan yararlandı və hesab açıldı. Qolun təkrarını biz bir daha izləyəcəyik. Qarşılaşmanın 58-ci dəqiqəsində Rahat Əmir Qulev indi topun arxasındadır. Cərmə zərbəsini yerinə yetirirlər qonaq komandanın futbolçuları. Ötürmə edilir qapı qarşısına, amma əmin mövqedə və avtogol deyil. Rahat Əmir Qulevin qolu bu, amma bunu avtogol da demək olar. Müdafiəçi və qapçı arasında anlaşılmazlıq. Mikhail Petkoviç müdafiəçinin nə etdiyini bilmədi. Topa reaksiya göstərə bilmədi. Birdən-birə sədəlməzə bu Juan Alberto Melli idi. Juan Alberto Melli bu epizodda bəli, topdan yayındı. Nədənsə topu qapçı üçün bıraxdı, amma belə olan halda müdafiəçi topu uzaqlaşdırmalıdır. Bu anlaşılmamaz oyunçular arasında olan o anlaşılmazlıqdan irəli gələn bir məqam idi. Mənə elə gəlir ki, ilk dəfədir ki, bu futbolçular start heyətində eyni anda meydana çıxırlar. Mikhail Petković. Çünki Skarlataki çox uca boya malik bir mərkəz müdafiəçidir və belə olan halda onun yoxluğu özünü göstərə bilər. Az qala Kavu sanki Kamal Qurbanov. Kamal Qurbanov bu mövsümdə, mövsümün əvvəlində Avroliqa təcrübəsi əldə elədi. Anyete hücumu davam etdirir. Anyete zərbəsindən sonra Orxan Sadıqlı əli oynadı. Hakimin işarəsini gözləyir və Rəhim Həsənov bu işarəni verir. Zərbə top qapının üstündən keçir. Və bu arada Gündüz və Rəhim Həsənovun final fiti böyük oyunun hesabını müəyyənləşdirdi. 1-1 Rəhim Həsənov əlavə bir dəqiqə ehtiyac duydu. Bəli, böyük oyun baş tutdu. Neftçi Xəzər-Lənkəran qarşılaşması keçirildi. Ceyhun Rızayevlə başlayaq. Ceyhun, böyük oyun dediyin o görüntünü, bəlkə də yəni, uzun müddəti deyilir ki, azarkeşlərin olmaması da böyük ölçüdə təsir edir. Yəni, son durumları da nəzərə alsaq, dediyin o görüntünü, o zövqü ala bildinmi? Ümumiyyətlə, oyun hansı təəssüratı yaratdı səndə, hansı diqqət çəkən məqamları qeyd edə bilərsən sənin üçün? Ümumiyyətlə, son 3-4 ildə ki, Neftçi Xəzər-Lənkəran oyunları sadəcə prinsipiallıq baxımından böyük oyun adına layiqdir. Amma meydandakı keyfiyyət, sərgilənən futbol böyük oyun deyil, heç ortabab oyunda demək olmur. Götürək məsələn üçün bu dünənki oyunu. Bəli, mübarizə var idi, amma mübarizədə də bu cür prinsipal oyunlara xas əsas keyfiyyətlərdən, xüsusiyyətlərdən biridir. Bu olmalıdır. Amma baxırsan ki, hər iki komandanın ifasındakı futbol yox, ürək açan deyil, aşağı səviyyədə. Çempionatımızın səviyyəsi əslində bir tərəfdən fikirləşdik ki, iki klubumuz Avroliqanın qrup mərhələsində oynayır. Çempionatın səviyyəsi məntiqlə artmalıdır. Məncə amma tam da artmayıb. Sadəcə böyük bir uçurum var. Qarabağ və Qəbələ ilə digər 8 komanda arasında xeyli fərq var. Ona görə də tam əminlə demək olmur ki, çempionatın səviyyəsi artıb. Sadəcə bu çempionatda çıxış edən iki komandanın səviyyəsi artıb. Məncə, belə desək, daha düzgün olardı. Bu oyunda isə yəni oyunun bəzi həlledici məqamları vardı. Deyək ki, o 4-cü dəqiqədə Arazo penaltini vursaydı, mən elə gəlir ki, bu oyunda Neftçi bəlkə də böyük hesabla da qələbə qazana bilərdi. Ancaq o penaltini vurmasına baxmayaraq, Arazın toparlayıb özünü qol vurması, Neftçidə mən xüsusilə Fəhmin Muradbəyinli qeyd etmək istəyirəm. Son oyunlarda həqiqətən də bu gənc futbolçu özünü çox yaxşı cəhətdən göstərir. Böyük potensialı var və yaxşı futbolçu olmaq yolunda iri addımlarla irəliləyir, amma təbii ki, artırmalıdır, məşq eləməlidir. Sadəcə, məncə, bayaqlar biz efirdən qabaq tarih müəllimlə danışırdıq. Yəni, iki oyundur ardıcıl, Fəhmin yaxşı oynayır və hər iki oyundan sonra da yəni, canlı yayımda yəni, qoşulur, açıqlama verir. Məncə, bu cür futbolçular biraz hər imkan düşəndə də efirə çıxıb danışmamalıdırlar. Bu, onların biraz futboldan kənar şeylərə meyil eləyər. Onlar daha rahatlaşmasına, yəni köbul şəkildə isə ulduz xəstəliyinə tutulmasına cəlb eləyir. Amma Fəhmin hələ heç nə elə bilmir, amma eləyə bilər, özündən asılıdır. Xəzərdə isə hər şey qalıb, yəni individual futbolçuların üzərinə. Yəni komanda oyunu
çətin, yəni bu futbolçularla belə deyək də, hansı taktiki təbii ki anlayışları, qavramaqları da o səviyyədə deyil. Rahid Əmirquliyev komanda arxasınca aparır. Hücumda Elnur Cəfərovun individual reydlərinə komanda bel bağlayır. Amma Xəzərin işi doğrudan çətin. Yəni bu heyətlə bu komanda nəyisə nail ola bilməyəcək. Bunu tam əminliklə deyirəm. Tahir müəllim, düzdür, belə deyək də, sonuncu gərgin, hər məna deyək, oyunlar sizin rəhbərliyi də olduğunuz zamana təsadüf eləyir. Onu bir kənara qoyaq. Bugün Tahir Süleymanov özü üçün qeyd elədiyi, ümumiyyətlə, böyük oyun adlandırdığımız oyunda hansı müsbət və mənfi məqamları qeyd edə bilər və yaxud nələr Tahir Süleymanov diqqətini cəlb elədi bu gənclər hər iki tərəf baxımından? Yəni, gənclər nəsə göstərdi mi, ümumiyyətlə, yəni, göstərə bildi mi bunlar? Çox təəssüf ki, müsbət bir şey yoxdur hər iki klub tərəfindən və ümumiyyətlə, böyük futbolda gənclər deyilən bir anlayış yoxdur. Bir qədər əvvəl Tottenham-dan danışdıq. 17-18 yaşında, 19 yaşında futbolçular çıxıb Qarabağa qarşı mübarizə aparırdılar və 3-1 hesabidlərdə qalib gəldilər. Və yaxud da bizim elə Banişevskimiz 19-20 yaşında həmin İngiltərədə Sesleri millisinin heyətində, dünya çempionatının finallarında iştirak edib və birinci medal qazanıb, dördüncü yer tutublar orada. O baxımdan mən bir qədər də əvvələ getmək istəyirəm. 2004-cü ili qeyd elədim. Həmin dönəmdən üzüb tərəfə bu iki klub arasında böyük bir prinsipiallıq var və yaxşı mənada böyük bir prinsipiallıq var. Oyunlar da hətta bizdən öncəki dönəmdə də belə gərginliyi ilə seçilirdi. Amma indiki durum bir tərəfdən bu tura nəzər yetirsək, böyük oyun adlandırdığımız Nefsi Xəzər-Lənkəran 20 min gəncə azarkeşinin kölgəsində qaldı. Ümumi klublarımız da bir qədər əvvəl Zeyn bəy vurğuladı, artıq Qarabağ və Qəbələnin kölgəsi altındadır Nefsi Xəzər-Lənkəran bunu. Yəni inciməsinlər, bu faktdır bu. O baxımdan ay gənclər oynayır. Birincisi Nefsin heyətində artıq bu mövsüm 5 legioner dəvət ediblər və mən Məhəmməd Qurbanovu da legioner sayıram. Onu da bir belə deyim, qeyd eləsək 6 üstə gəl Kao Ramos var. Tam heyətdə legionerlər var və bu 6-7 legionerdən komanda çempionluğu oynamalıdır. Amma bir məqamı vurğulayıram. Pulsuzluqdan danışılır. Müəyyən çətinliklərdən danışılır. 5-6 legionerə minimum bir 500-600-700 min dollar pul verilib. Bir mənalıdır bu. Amma bir qədər əvvəl keyfiyyətdən biz danışdıq. İki futbolçu gətirin. Melli Nefsinin yox, yəni Nefsinin əvəz edici heyətində belə oynaya biləcək səviyyədə futbolçu deyil. Yəni sözünüzə qüvvət, Nefsin buraxdığı qol sırf Mellinin peşəkarlara xas olmayan, həvəskarcasına işinə yanaşmasının cəhətidir. Öntən turda da bu belədir. Rahat bir topu necə uzaqlar? Və bu futbolçu 31 yaşında təcrübəlidir deyən cavanlara. Və əgər bugün Rahil Mellidən daha yaxşı çıxış edirsə, o zaman Melli, Rahil, yəni bu oyundan sonra Rahil Mellidən öyrənə bilər. Rahili qoyaq qırağa. Kəpəz Qarabağ oyununa toxunacaq. Azal Inter oyununa toxunacaq. Hər iki klubun strategiyyətində Nefsinin sırf yetirmələri Elvin Yunusov və Mirhüseyin Seyidov ki, hansılar ki, Avropada qruplar təcrübəsi görüblər. Və gənc futbolçulardır. Vaxtı ilə biz Tərlan Quliyevi Qarabağa 100 min dollara verdiyimiz halda Elvin Yunusovdan nə qazandılar? Mirhüseyin Seyidovdan nə qazandılar? Yəni, bir daha vurğulayıram. Belə oyunla, belə strategiyayla Nefsi nəinki Avropada heç Azərbaycan çempionatında da uğur qazana bilməz. Nəzərə alsaq ki, qarşıda elə Qarabağ var, Qəbələ var, Inter var, hətta Zirə fikrimizi bildirəcək, Gəncədə Kəpəzlə oyunlar var. Bu baxımdan yəni, hər hansı bir ümid vermirlər. Xəzər-Lənkərana gəldikdə isə, nə deyə bilərəm, Xəzər-Lənkəranın durumu FIFA cəzalarına bağlı göz qabağındadır, amma bir məqamı vurğulayıram və ekran qarşısında da təşəkkürümü bildirirəm. Xəzər-Lənkəranın kapitanı Rahid Əmirquliyevə halal olsun o futbolçuya, qazandığı pullar da ona halaldır. Meydansa da o gənc futbolçuları
arxasıyla, öz oyunuyla, davranışıyla, kapitanlığıyla aparır və Xəzər Lənkəran çox ağır durumdadır. Xəzər Lənkəran ötən verilişdə də qeyd etdim. Bu azarkeşlər Monakanı, Tottenhamı, Borussiyanı qəbul etməyə layiq azarkeşlərdir. Mən də sizin xüsusən Raid Əmiqulyev barədə dediyiniz razıyam, çünki bu oyunçu 1 il, 2 il yox, haradasa hətta biraz irəli də gedərdim, 10 ilə yaxındır ki, stabil futbol oynayır. Yəni, öz komandasını arxası ilə daşıyır. Bu oyundan bağlı, yəni, biraz əvvəl də anonsunu etdim. Fərqli tərzdə oyunların epizodlarını şərh etməyə çalışacaq sizlərə. Qeyd edim ki, epizodlar yetəri qədərdir. Həmçinin bugün də Xəzər Lənkəran etiraz elədiyi videoları rəsmi saytında yerləşdirib. Onlara da şərh verməyə çalışacaq və təbii ki, bizə bu işdə xüsusən Tahir Süleymanov kömək edəcək, beynəlxalq dərəcəli hakimimiz. Keçək mi monitor önünə, Tahir müəllim? Keçək monitor önünə və tamaşaçılarımızla söhbətimizi orada davam etdirərik. Bəli, az öncə anons etdiyim kimi bu dəfə epizodları biraz fərqli şəkildə şərh etməyə çalışacaq və bu işdə bizə Tahir Süleymanov kömək edəcək. Başlayırıq ilk epizodumuzdan. İlk epizodumuzda taktiki cəhətdən analiz eləyəcəyik Tahir müəllimlə birgə və Xəzər Lənkəranın hücumudur. Bu hücumda Elnur Cəfərov topu götürür və cərimə meydançasına doğru irəliyir, amma Orxan Əliyev onun qarşısını kəsir. Burada necə addım atmalı idi Elnur Cəfərov? Səhv var idi mi? Ümumiyyətlə, necə davranılmalı idi? Elnur bu epizodda çox gözəl olaraq dayaq yarı müdafiəçi ramısı keçir və 3 gedişi var burada. Bir, topu ötürə bilər sola, yəni Xəzər Lənkəranın sol tərəfdən çox gözəl hücumun davamını keçirmək üçün imkanı var. Bir, ötürə bilər bu hissiyə futbolçu üçün və eyni zamanda da özü girə bilər. O baxımdan da burada Elnur üstünlüyü verdi ki, özü keçsin və davamını gətirmək üçün davamı gəlir. Və Orxan Əliyev topu alır, qapıya zərbə vurur. Səhv var idi mi bu epizodda? Yox, məncə burada oyun ərzində də Elnurla bu epizodda Orxanın fikir mübadiləsi oldu, amma məncə burada Orxan düzgün mövqe seçdi və topu Elnurdan götürüb istiqamətini tam şəkildə nizamladı. Sadəcə burada qapıya düşmək lazım idi və nefsinin burada bəxti gətirdi ki, Orxan qapıya düşə bilmədi. İkinci epizodumuzda taktiki bir analizdir, yəni epizodu taktiki analiz edəcək. Yenə hücumda Xəzər Lənkərandı, yenə Elnur Cəfərov topladı və hücum sağ cinahdan davam edir. Burada Elnur Cəfərov hücumu üzərinə götürür, yəni topla davam edir. Necə addım atmalı idi? Çox gözəl burada bir epizoddur Xəzər Lənkəran hücuma keçib və bu epizodun davamına baxın. Birinci epizodda topu ötürə bilmədi. Amma bu epizodda futbolçu, Xəzər Lənkəranın futbolçusu çox gözəl imkanı var idi ki, topu cərimə meydançasına ötürsün. Fikir verirsiniz, neçə onun imkanı var. Amma bütün bunların heç birini etmədi. Bunun əvəzinə amma topla davrandı, yəni sona qədər topla davrandı və son dərəcə bəsit bir epizodda topu itirdi və bununla da Xəzər Lənkəranın yəni hücumunun qarşısını heçə indirdi. Bu tipli epizodlara gənc futbolçularımız burada daha aydın görünür, yəni bu cinahdan və yəni həmin vəziyyətdir, topu üzərində saxlayır. Həmin vəziyyətdir, buradan davamını gətiririk biz və eyni şey də burada baş verir. Açıq aydın görünür, yəni burada hücumu başqa cür davam etdirmək olar. Eyni şey də buradadır və təbiidir ki, burada da hücumun bir qədər ondan öncəki epizodu müzakirə etdik. Məncə, yəni burada da tamaşaçılar üçün aydın oldu, bu epizodu keçsək daha yaxşı olar. Keçək digər epizoda, üçüncü epizod var idi. Çox istedadlı futbolçudur. Və burada meyli ötürür. Qol epizodudur. Sizcə burada Xəzər Lənkəranın oyuncularının səhvi nədən ibarət idi və yaxud burada əsas məsuliyyət qol epizodunda kimin üzərinə düşür? İlk öncə Arazı bu epizodda Xəzərin futbolçuları gözdən qaçırırlar. Bütün fikir olur. Topla olan fəhmin Murad Bəylidir, səhv etmirəmsə, amma fikir verirsinizmi? Arazın mövqeyi tam şəkildə qapı istiqamətdə və oyundan kənar vəziyyətdə də yoxdur. Yeganə Xəzər Lənkəranın
son müdafiəçisi bir qədər önə çıxsaydı, Araz oyundan kənar vəziyyətdə ola bilərdi və bu epizodda da təbiidir ki, Neftçi maksimum yararlandı və qolunu vurdu. Dördüncü epizodumuz var, sürətli şəkildə keçək. Bu epizodda Raid Əmirquliyevin qol vurduğu epizodu idi. Bayaq da söhbət etdik. Yəni Ceyhun Rzayev də bunu xüsusi vurğuladı. Bir müdafiəçi, yəni milli təcrübəli bir müdafiəçi Ceyhun Rzayevin də fikrinə əsasən bu cür səhvə yol verməməli idi. Bu epizod mətbuatda da çox müzakirə olundu bugün və çoxları anlaşılmaz qaldılar ki, qapçı da günahkar. Və yaxud da Meylidir günahkar, burada 100% ekranda da göründü. Meylidir günahkar və hətta Meyli burada Xəzər Lənkəranın hücumçısı kimi iştirak edir və bildi ilə topu buraxır sanki və bu tipli epizodlarda əgər qapçı bildirmirsə ki, əgər top mənimdir, onda tam şəkildə günahkar müdafiədə olur və belə epizodda da Neftçinin yeni transferi qapçı məncə bu epizodda hər hansı bir burada fikir bildirmədi və top da açıq-aşkar yəni qapıdan gəlib keçdi. Yəni, sadəcə qapçı bunu gözləmirdi. Yəni səhv əsas Melidə idi. Belə başa düşdüm. Təcrübəli müdafiəçi növbəti səhvə yol verdi. Digər epizoda keçəcəyik və digər epizodumuzda 5-ci epizodumuzu izləyək. Burada nələr yaşanır? Bu da 2-ci epizoddur. Həmin Skarlatakin 2-ci sarı vərəqə aldığı epizod sizcə haqlı idi mi? Yəni burada əsas etirazlar nədən ibarətdir? Tahir mənim onu bildirim, zəhmət olmasa üzr istəyirəm. Skarlatakinin ilk öncə topa toxunmasını vurğuluyurlar. Nə qədər doğrudur? Yəni birinci topa toxunduğuna görə ola bilərdi ki, güzəştə getsin deyirdilər. Ümumiyyətlə istər 11 epizodunda, istər burada Rəhim Həsənov çox doğru qərar qəbul etdi. Fikir verin. İkinci sarı vərəqə epizodu müzakirə olunur, amma arxadan hər hansı bir sürüşmə fəndinin olması yol verilməzdir. Hətta topa oynayıbsa da belə sürüşmə fəndi ancaq futbolçunun solundan sağından ola bilər və bu epizodda da hakim haqlıdır. Xüsusən futbolçu legionerdirsə və xüsusən 29, yəni yetərli qədər təcrübəli bilirsə, yaşı da Rahid Əmirquliyev kapitan kimi doğru buyurdu bu epizodda və bildirdi ki, Skarlatake artıq çox pis vəziyyətdə qoyur bizi. Ceyhun Rzayev də bizə qoşula bilər. Buyursun. Sənan, xatırlayırsınız da Skarlatake 2 tur əvvəl Rəvanın oyunda da eyni səhvləri eləmişdi. İki sürüşmə fəndi və lazımsız qırmızı vərəqə, yəni təcrübəli futbolçuya yaraşmayan sürüşmə fəndi təbii ki, müdafiəçi üçün bir üstünlüyüdür. Amma yerli-yersiz sürüşmə fəndinə istifadə eləyəndə, bax bu cür komanda çətin vəziyyətdə qoyarsan, yersiz qırmızı vərəqə alarsan, cərimə meydançasında eləyərsənsə də penaltiyə səbəb olarsan. Zeyn, bu epizoda ümumiyyətlə sürüşmə fəndi də demək düzgün deyil. Yəni, tamamilə meydanın mərkəz xətti yaxınlığında ehtiyac yox idi. Açıq ayağından arxadan, yəni hətta topa müdaxilə varsa da belə bu yol verilmir. Keçdik digər epizoda. Bu epizodda 11 epizodudur. 11 yəni burada mən açığı bildirirəm. Rəhim Həsənovu bu epizoda görə təbrik eləmək istəyirəm. Qırağdan görünə bilər ki, bu epizod asan da epizoddur. Fikir verirsinizmi? Çox incə epizoddur. Birincisi, yəni fikir verin. Çox incə epizoddur və Fəhmin Muradbəyli də və belə deyim Flavinio kimi bədən quruluşu elədir ki, bu tipli epizodlarda dərhal yıxıla bilər və Rəhim Həsənovu da sırf bu epizoda görə, başqa epizodları biz müzakirə edəcəyik, bu epizoda görə çox doğru qərar qəbul elədi. Qırağdan asan görünsə də çox hakim üçün çətin epizodu idi və 11 metrəli də 100% doğru qərardır. Digər epizodumuz da var. Epizodlar davam edir. Bu epizoda qarşıda Xəzər Lənkəranın böyük etirazları var. Təkrarı var mı bunun? Var. Təkrarı da təqdim edəcəyik. Milli Orxan mübarizəsidir. Yəni topa oynayarkən və burada Millinin mübarizəsi. Sizcə necə addım olmalıdır? Xəzər Lənkəranın tərəfi deyir ki, bu da daha... Bir qədər əvvəl Rəhəm Əhsanovu beynəlxalq dərəcəli hakimdir, FIFA referisidir. Alqışladıq 11 və qırmızı vərəqə epizodlarına görə. Və bu epizodda Meli açıq-aşkar dirsəyi ilə Orxanı vurur və hakim nəinki sarı vərəqə cərimə zərbəsi də təyin etmir səhv eləmirəmsə bu epizoda görə. Ona görə də burada oyun yanmalıdır və bir mənalı şəkildə Melinin dirsək
Orxana, hətta həmin epizodda Orxan zədələndi, yüngül zədələndi və sarı vərəqə göstərmədi. Mən bu epizodda Ceyhun Rzayevin də fikrini öyrənmək istəyirəm. O necə düşünür? Hər halda kim haqlıdır onun düşüncəsinə görə? Burada hakimin qərarı necə olmalıdır? Sənə havaya qalxır fikrimi. Havaya qalxanda dirsəyini açır və dirsək onun gicgahına tuş gələ bilər. Yəni bu sağlamlıq üçün böyük təhlükədir. Qayda da deyir, rəqibi vurmaq və ya vurmağa cəhd qırmızı vərəqədir. Yəni burada Rəhim Həsənovun çox kobud səhvi var. Birbaşa qırmızı vərəqə göstərməli idi Meyliyə. Qırmızı vərəqə Ceyhun biraz ağır olardı, açığı mən bildirirəm. Yox, Tarməm, orada Tarməm, dirsək zərbəsi qırmızıdır. Hava mübarizəsində dirsəkdən istifadə edir. Yox, bu epizodda, yenə deyirəm, çox bilərəkdən onu etmədi, oyun epizodu idi, amma oyun yanmalı idi və sarı vərəqə mütləq göstərilməli idi. Keçək digər epizoda, digər epizodda nələr yaşanır. Bu cərimə Anyetinin epizodlarıdır. İki epizodda, yəni Anyetiyə qarşı burada ayağına yəni toxunur, çatdırmır Xəzərlərin kənarının oyuncusu, amma davam işarəsi verilir. Anyeti etirazında haqlıdırmı? Yəni, mən bu epizodu, bəli, cərimə var. Amma mənə elə gəldi ki, Rəhim Həsənovla bir yerdə oyunu idarə edən və hətta hakim inspektor meydançıda Anyeti idi. Fikir verin Anyetinin hərəkətlərinə. Bu minimum sarı vərəqədir. Və mən sual verirəm Rəhim Həsənov. O birisi epizodları çox qətiyyətlə göstərən hakim FIFA referisi Anyetinin bu hərəkətinə bu mən sizə deyim ki, bu epizoda hakim birbaşa qırmızı vərəqə göstərməli idi Anyetiyə. Çünki bilmək olmur o ispan dilində söyürmü hakimi, onun hərəkəti artıq belə deyim təqdir deməkdir. Mən müdaxilə eləmək istəyirəm Tarim əlim. Buyur. Mən sizinlə razı deyiləm bu epizodda. Yəni dedikləriniz birbaşa xüsusən də bu ikinci yəni Anyetiyə qarşı edilən 47-ci dəqiqədə səhv eləmirəmsə epizoddur. Bundan əvvəlki epizoda əsasən demək istirdim ki, yəni cərimə zərbəsini, yəni Anyetiyə qarşı biz də görürük ki, çobudluq var idi. Yəni hakim çobudluğu qeydə alsaydı, yəni o çılğınlığa səbəb olmazdı. Bəlkə hakim daha diqqətli davranmalı idi. Sənə sarı vərəqə olmalı idi orada. Ən azı sarı olmalı idi. Hakim epizodu saxlamayıbsa və Anyetinin o, belə deyim, ekranda göründüyü kimi təqqirlərinə dözürsə, deməli hakim də bilir ki, bir səhvə yol verib və bu epizod fikir verirsinizmi? Mən burada bir saxlayarıq bu epizodları. Bu bir. Və bu epizodlarda, yenə dediyim kimi, Rəhim Həsənov öz fikrində haqlıdırsa, fikir verin Anyetinin hərəkətlərinə. Fikir verin. Bu bir, bu hələ harasıdır. Fikir verin. Fikir verin. Bu hakimi birbaşa söymək deməkdir. Təqqir eləmək deməkdir. Sizin fikirləriniz? Bəli, Rəhim Həsənov epizodu saxlasaydı, bəlkə belə bir epizod yaranmazdı. Amma özünə əmindirsə ki, orada cərimə zərbəsi yoxdur və Anyeti bu hərəkətə yol veribsə, minimum sarıdır və bu hərəkətə görə də qırmızı vərəqədir. Keçək, epizodlarımız artıq az qalıb, son iki epizodumuzdur. Burada cərimə zərbəsindən sonra daha çox müzakirə olunan bu epizoddur. Cərimə baş hakim Rəhim Həsənov topa ələ dəydiyini göstərir və onun cərimə meydançasından kənarda olduğunu bildirir. Sizcə burada yəni, bir neçə epizoddan rakustan göstəriləcək. Qərar necə olmalıydı? Yəni, bəllidir ki, Neftçi tərəfi penalti tələb eləyir, Xəzərlənkan tərəfi aydındır ki, penaltin olmadığına sevinir. Gəlin belə danışaq. Xətt. Və bu epizod olduğu anda Xəzərlənkanlı futbolçu özü qırağda idisa, epizod xəttin üstündə idi. Və ümumiyyətlə, mənə yəyər ki, Rəhim Həsənova burada işarəni səhv etmirəmsə, köməkçi hakim dedi. Var həmin kadrda. Tarim əlim, orada top Elnur Cəfərovun sol əlinə dəyir, yoxsa sağ əlinə? Bilsin niyə görə? Elnur Cəfərovun sol əlinə dəyibsə, sol əlinə. Bunun davamına baxaq, məncə bu epizodun davamına baxaq. Xəttin üstündə sol əlinə dəyibsə, penalti deyil. O epizodun davamında daha aydın görünəcək. Çünki bir neçə rakursdan var bizdə. Zəhmət olmasa biz həmin epizodu təqdim edəcəyik sizə. Çünki bir neçə rakursdan var, davamını izləyək həmin epizodun. Ümumi planda görünür ki, Elnurun sol əli xəttin üstündə. İndi daha aydın görünəcək. Burada davam eləsin, zəhmət olmasa saxlamayaq, Tarim əlim. Bura çox önəmlidir. Sol əlinə mi deyir, sağ əlinə mi? Məncə sol əlinə deyir. Onu müəyyənləşdirək. Davamında daha aydın ki, çox üzr istəyirəm. Üçüncü, bu epizod burdan
Məncə daha aydın görünəcək bu episodda. Bax, buradan aydın görünür. Sağ əli cərimə meydançasının kənarındadır. İçində, üstündə deyil xəttin. Sol əli isə xəttin üstündədir. Sol əlinə dəyibsə penaltidir, sağ əlinə dəyibsə penalti deyil. Bən. Deməli, deməli. Burada ən önəmli məqam nədir? Və hakimin mövqeyi bir, köməkçi hakimin mövqeyi, yəni jurnalistlərin dili ilə desək, yan xətt hakiminin mövqeyi iki və bir də qapı xəttində dayanan hakimin mövqeyi üç. Məncə bu hakim görə bilməzdi. Yan xətt hakimi də görə bilməz. Mən bunu üz istəyirəm. Mən bunun ona görə deyirəm ki, bu epizodda Rəhim Həsənovun hər hansı bir köməkçinin və yaxud da qapı xəttində olan köməkçinin fikrinə ehtiyacı yoxdur. Epizodu görür və bu epizodda 11 verilib Xəzər Lənkəranın qapısına. Qırmızı bərəqə verilib. Bu epizod ümumiyyətlə buraxılmalı idi. Heç oyun diyandırılmamalı idi. Və bu epizodun davamı da Kaoy Sarı, Aniyete Sarı meydançıda oyunun diyanmağı Rəhim Həsənov FIFA referisi kimi bilməlidir ki, bu tipli epizodlarda belə səhvlərə yol vermək olmaz. Şablon epizoddur və bu epizodlara xahiş edirəm ki, gələcəkdə diqqətli olsunlar. Və sonuncu epizodumuz var. Sizin dediyiniz həmin Kaoyun epizoduydu. Həmin epizodda nələr yaşandığına indi baxacaq. Və sonuncu epizodda həmin Kaoyunun sarı vərəqi aldığı epizoddur. Oyunçunu itəliyir. Sadəcə burada problem nədən qaynaqlanır? Yəni siz dediyinizdə mən bir daha vurgulayım. Xəzər Lənkəranın oyunçusu hakimin xəttini silməyə çalışır. Təbii ki, futbolçu olaraq bir növ yayındırmaq üçün ki, həmin əl epizodu da içəridə olub. Amma Kaoyu da buna əsəbləşir və əllə rəqib oyunçunu itəliyir. Hansı qərar verilməli idi? Fikir verin. Hakim burada, belə deyək, toplantı aparır. Hakimlər komitəsinin toplantısıdır. Və mənə yəni ki, bu epizodla Rəhim Həsənov bugün, belə deyim, hakimlər üçün istənilən şərait yaradılıb, Türkiyədən vurub, Sloveniyadan çıxırlar, Sloveniyadan çıxıb, Polşadan gəlirlər. Ümumiyyətlə, baş hakim bu epizodu görmür. Görə də bilməz. Baş hakimin fikri burada diyaloqdadır. Bəlkə ona yardım eləməlidir buradakı qapı meydançası. Yardım eləməlidirlər, amma burada ən önəmli epizod bütün bu məsələləri yaradan baş hakim Rəhim Həsənov oldu. O epizod sıradan bir epizod idi və belə bir epizodda şərhdə də qeyd olundu ki, Kaoya qırmızı bərəqə göstərilməlidir. Yox, Xəzər Lənkəranlı futbolçu da orada bir qədər artisti ilə belə deyim, məşğul oldu. Bir daha fikir verirsiniz mi? Yəni, bu epizodlarda Rəhim Həsənov burada toplantı keçirdir. Köməkçi hakim bura baxır və futbolçular da belə deyim, özləri öz işləri ilə davam edirlər. Bu sırf baş hakimin günahıdır və belə epizodlarda bu cərimə zərbəsini verməzlər və verilsə də yəni sonda da belə nəticə baş verir və üstə gəldə psixoloji baxımdan FIFA referisi 11-dən və qırmızıdan sonra belə epizod verməz. Qısa reklam fasiləsini ayırmalıyıq, çünki artıq epizodlarımız, böyük oyunla bağlı epizodlarımız yekunlaşdı. Qısa reklam fasiləsini ayrılırıq, az sonra görüşəcəyik.